gördünüz ki sözünü dedi. Salam verib bir məclisə girəndə böyüdən kiçiyə nəsihət gərək. Ədəb ərkən yol tarix bizimdir. Nəsil və nəslə icabət gərək. Hər kəs öyüd verir uşağına. Uşaq da ata-ananın solu sağına. Ata-ana da olar nişmən ağzına. Çəkilə pünhanlarda xoş söhbət gərək. Dünya dedikün bağıdır bağı. Axıb heç bir yana çıxmı bayağı. Cahıllıqdır, bəsdir qubalı tağı. Bundan sonra bizə ibadət yer üstə balabansı. Şirvan şəhərsinə necə deyir? Tərəfindən ərz eləyək. Eşidənlər var olsunlar. Təşəkkür edirəm əlim. Təşəkkür edirəm. Halal olsun.